vətəni sevəsən, eli sevəsən, vətən sevgisini sərvət biləsən, elini, obanı xoşbəxt görəsən, oğlumun bəxtəvər qızısan, gülüm, sənin varlığınla sevinim, gülüm. Qızım, ad günündür, gözümüz aydın, adınla sevinək, mübarək adın, ox olsun sevincin, gözünə yadın. Nəsil nəcabətin sevinsin, gülsün, namusun, qeyrətin ucada dursun. Elin qeyrətini yaşat adımla, öyüd nəsihətim qalsın yadında, məğrur Tahirənin ellər yanında, başının tacısan, çiçəyim, gülüm. Səni xoşbəxtliyin zirvəsi bilir.